Əziz şagirdlər, bu gün sizə 9 iyun 2019-cu il 9-cu sinif riyaziyyat buraxılış suallarını izahını verəcəm. Başlayaq birinci sualdan. Deyir, Y-qrup oxu ilə kəsişməsinin ordinatını tapın. Y-qrup oxu ilə kəsişəndə bunun x-i 0 olur. X ilə kəsişəndə y-i 0 olur. Y ilə kəsişəndə x-i 0 olur. Gətirib x-in yerinə 0 yazacaq. Onda f0 bərabər olacaq 0-ın kvadratı üstə gəl 7 vur 0 çıx 12. Bu da bizə nə verir? 0-dan 12-nə çıxanda mənfi 12, yəni A variantı. İkinci sualda deyir, 4 bucaqlının perimetri 40-dır. 3 tərəfin cəmi 27-dirsə, 4-cü tərəfin tap. Bilirsiniz, istənilən 4 bucaqlıda 4 tərəf idi. Bunun 4-ünün cəmi əgər 40-dirsə, bu 3 dənəsinin cəmi, əgər tutaq ki, bu 3 tərəfin cəmi 27-dirsə, bu 4-cü tərəfi tapmaq üçün ümumi 40-dan çıxmaq lazımdır o 27-ni ki, 4-cü tərəfi tapaq. Ona görə cavab olur C variantı. 3-cü suala baxaq. 3-cü sualda silsilə aid sualdır. Deməli, deyir ki, S14 böl S7-ni deyir. Tap. Uşaqlar, S14 böl S7-i ilk ənədin cəmi düsturuna görə yazacaq. İlk ənədin cəmi düstur S-in B1 vurulsun, Q üstəyən oxşu çıx 1, böl Q minus 1 idi. Onda S14 nəyə bərabər olar? B1 vuraq, N-in yerinə 14 yazacaq. Q üstü 14 çıx 1, böl Q minus 1. Və S7 nəyə bərabər olacaq? S7 bərabər olacaq. B1 vurulsun, Q üstü 7 çıx 1, böl Q minus 1. Deməli, buradan uşaqlar gördüyünüz kimi, buradan da S14 böl S7 nəyə bərabər olar? Böləndə, təbii ki, bu kəsirin məxrəzləri tərsinə vurulduğuna görə bunlar ixtisar gedər. B1-lər də ixtisar gedər. Qalar 2 üstü 14 bölünsün. 2 üstü 7 çıx 1. Bu da müxtəsər vurma düsturuna görə yaza bilərik. Müxtəsər vurma düsturuna görə bilirsiniz, bir dəfə çıxması, bir dəfə toplaması yazacaq. 2 üstü 7 minus 1, bir də 2 üstü 7 plus 1. Bölə 2 üstü 7 çıx 1. Bunlar ixtisar gedər. Burada nə qalar? Burada qalar Q üstü 7 plus 1. İndi bizə nə lazımdır bura? Bizə Q lazımdır ki, üzərinə 7 üstə gəl 1 tapaq. Bəs Q-nü necə tapacaq? Orada B2-ni verib, B3-ü verib. Q-nü biz necə tapırdıq? Q-nü tapmaq üçün B3-ü B2-ə bölərik. Böləndə B3 3-dür. B2-ni 7-ci dərəcədən 3 üstə 6 yazıb. Uşaqlar onu yaza bilərik 3 üstü 7-də 6. Çünki bu dərəcə yazılırdı kəsirin məxrəcinə, buradakı ədəddə surətə yazılırdı. Bu 3 üstü 1-dir. Əmsallar eyni böləndə əmsal olduğu kimi qalır, qüvvətlər çıxılır. 1-dən 7-də 6 çıxanda bu nə verir bizə? 3 üstü 7-də 1 verir. Bu bizə verir 3 üstü 7-də 1. Yəni bizim Q-yumuz oldu 3 üstü 7-də 1. Gətirib burada Q-nun yerinə 3 üstü 7-də 1 yazacağım. 3 üstü 7-də 1 üstü, burada 7 var, üstə gəl 1. Bu da bizə nə verər? Bu vurulur, bura gedir 7-lər. 3 üstü 1, yəni 3 eləyir. Plus 1, 3-dən də 1-i toplayanda cavab olur 4, yəni D variantı. Deməli, 3-cü sualda oldu D variantı. 4-cü suala baxaq. Bərabərsini deyir, həll edin. Deməli, uşaqlar, burada 4x plus 20 kiçik bərabərdir 0-dan. Burada da 4x kiçik bərabər olur. Mənfi 20-dən, x də kiçik bərabər, mənfi 5-dən. Mənfi 5-dən kiçik, yəni mənfi sonsuzluq, mənfi 5 deməkdir. Orada olur B variantı. 5-ci suala baxaq. Deyir, x-i tapın. Sadə tənliyidir. Uşaqlar, x-i tapmaq üçün tənasibdir. Çarpaz vuracaq. Burada 12 böl x bərabərdir, mənfi 3 böl 7. Çarpaz vuranda belə, mənfi 3x-ə vuranda mənfi 3x, 12-ni 7-yə vuranda 3-dən 12 gedər 4, mənfi x bərabər 28, mənfi keçir x-in qabağına cavab olur, mənfi 28. Deməli, x-i oldu, mənfi 28, 5-də oldu A variantı. Sonra 6-cı suala baxaq. 6-cı sualda adi möhtəricələr açmaqdır. Uşaqlar, möhtəricənin qarşısı müsbətdirsə, heç bir işarə dəyişmədən möhtəricələri açıla bilərsiniz. Yəni, x plus 20, üstə gəl x plus 15, üstə gəl x plus 25, bərabərdir 90-a. Sadə bir tənli. X, x toplayanda 3x, 20, 15, bu 35, üstünə 25 gələndə 60 edir, bərabərdir 90-a. Buradan 3x bərabər 90-a 60 çıxanda 30, 30-da 3-ə bölündə 10.
Deməli cavab oldu orada C variantı. Növbəti 7-ci suala baxaq. Funksiyasının qrafiki üzərindədir. Funksiyanın qrafiki üzərində deyəndə, yəni həmin o x-in C-nin koordinatlarının 2, 8 verir. Bu birinci x-dir, bu da y deməkdir. Gətirib burada bunun yerinə qoyub hesablayacağıq. 3x, yəni 3 vurulsun, x-in yerinə 2 yazacağım. Üstəgəl y-in yerinə 8 yazacağım. Üstəgəl 2b bərabərdir 0. Bunu həll edirik. 3-2 vuranda 6, 6 ilə 8 toplanda 14. 2b üstəgəl 14 bərabərdir 0. Buradan 2b bərabər olur, mənfi 14. B-imiz də olur, mənfi 7. Yəni B-si mənfi 7, D variantı. Sonra 8-ci sualda uşaqlar. Kombinizon n-dən 1. Kombinizon elə n-dən 1 əslində elə n verir bizə. Deyəsən mən hardan alınır o n? Kombinizon n-dən 1-ə biz necə hesablayırıq? Kombinizon n-dən kaya n faktorial böl n çıx 1 faktorial. Təzədən vurulsun buradakı 1 faktorial. Bu nə deməkdir? 1 faktorial elə 1 deməkdir. N faktorial biz necə yazırdıq? N vurulsun məxrəci böyüyü saxlayırdıq, bir vahid azaldı, azaldı gedirdik. Məxrəcdə olana qədər. Məxrəc n-1-də elə n-1-də də saxlayacağam bunu. Bölünsün n-1 faktorial. Bunlar ixtisar gedər. Bu 1 eləyir, yazmıram onu n. Deməli n-dən 1-ə elə n imiş. Onda bizə nə verdi? N üstə gəl 2n. Bərabərdir 18. Buradan 3n bərabərdir 18. 18-i 3-ə böləndə 6. Deməli cavabımız 6. Y variantı. Sonra 9-cu suala baxaq. 9-da deyir ki, AB çorbacanın təpəsindən çıxan şura OK şurası çıxır və 30 dərəcəli, 80 dərəcəli bucağa ayrılır. Belə deyir, AOB çorbacadır. Və həmən bu çorbacanın təpəsindən bir şura çıxır. Bunu 80 dərəcə və 30 dərəcəli bucaqlar ayırır. Ümumi AOB bucağını istəyir. Yəni 80 ilə 30 toplayaram. Ümumi olar 110 dərəcə, yəni A variantı. 9-cu sualda belə. Keçək növbəti 10-cu suala baxaq. Deyir, çox hədlisini vurğuları ayırın. Şualar, çox hədlini vurğuları deyir ayırın. Burada x kvadrat, x kubu çıx 25x verib. X kubu çıx 25x. Burada neyini yəri? Şualar, x-i mötərcə xaricindən çıxardarıq. Qalar x kvadrat çıx 25. Bu bizə nə verər? X vur. Bu da kvadratlar fərqi. X-in kvadratı çıx 25-i 5-in kvadratı yazaram. Və bu da bir dəfə çıxması kvadratlar fərqi. Bir dəfə də toplamasını yazırdıq. X vurulsun. X minus 5. X plus 5. X vuraq. X minus 5. X plus 5. Burada B variantı cavab. Sonra 11-ci suala baxaq. 11-ci sualda. 0 tam %9. Vurulsun. Bunun hamısını belə yazıq. %9, yəni kəsirlə %9. Vurulsun 0-dan %49. Vurulsun 100. %9-dan 10-da 3 çıxır. Vurulsun bu 10-da 7-dir bu. 100-dən də 10 çıxır. Bu 10-dan bu 10 gedər. 7-nin 3-ə vuranda 21, məxrəcdə 10 qalıb. 21-i 10-a böləndə 2 tam 10-da 1. Cavab olur 2-10-da 1. Y variantı. Sonra növbəti suala baxaq. Növbəti 12-ci sualda. 12-ci sualda bizə deyir ki, kiçiyin böyüyün daxildir, yəni natural ədəd deməkdir. Və n plus 15 parçasındakı neçə tək ədəd var deyir. Uşaqlar, n əgər daxildirsə böyüyünə, yəni böyüyün natural ədəddir, yəni kiçiyin natural ədəd elə n-ə 1 versək, onda hansı parça olar? 1 ilə 16 arası. 1 də daxil, 16 da daxildir. İndi bizə deyir ki, bu parçada neçə dənə tək ədəd var? İndi belə düşünək də. İndi 1-dən 16 arasında neçə dənə tək ədəd var? Elə 1-in özü saysaq. 2 cütdür, 3 təkdir, 4 cütdür, 5, 7, 9, 11, 13, 15, 16 artıq. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Deməli, 8 dənə tək ədəd var. D variantı. 13-cü sualda. 13-cü sualda biz əbob vurulsun əkob AB-ni. Biz keçən dəfə də buna ait sual demişdik. Elə A vur B-yə bərabər idi. Əkob AB vur əbob AB. Bu bizim düsturumuz idi. Şəhər.
Əçobun əboba hasil elə A vur B verir. Yəni elə bunların əçobu vur əbobu onların hasilidir. Yəni 32 vur 13'dür. İndi dərsə mən bunu vuraq sonra 5'e bölək qalığını tapaq. Buna da ehtiyac yoxdur. Son elə vuruqları vura bilərsiniz. 2'ni 3'e vuranda 6. 6'ını 5'e bölüb 1, 5 qalığına qalar bir dəfə. Alınan qalıq 1, Y variantı. Sonra 14-cü suala baxaq. Deyir ki, 3 bıcağın tərəfləri 14, 16, 18. Bu 3 bıcağların hər 3 orta xəttini əmələ gətirdiyi 3 bıcağın perimetrini tap. Həmən tərəflərin yarısı olacaq. Çünki orta xətt tərəfi yarıya bölürdü. Məsələn, tərəf 14 bura, 16 bura, 18 bura. Tərəflərin orta nöqtəsinin birləşdirəndə, bunun ortası, bunun ortası, bunun ortası. Həmən bu 3 bıcağın bizdən perimetrini istəyir. Orta xətt oturacağa paralel olub onun yarısıdır. Bu 16-dırsa, deməli bura 8-dir. Bura 18-dirsə, deməli bu da bunun orta xəttidir. Yəni buna paraleldir, bunun yarısıdır. Bura 14-dirsə, deməli bu da onun yarısıdır. Gördüyünüz bu üç bucağın perimetri 9 plus 8 plus 7. 9 8, 17, bu da 7, 24. Yəni ümumi toplayıb 2-yə də bölərdiniz. Eyni mənadır. Yəni orta xətt yarıya bölür. 15. Faizlə göstər. Yəni buna aid də sual çox işləmiş. 100-ə vururuq ki, faizlə göstərək. 20-nə 100 gedər 5. 5-i 11-ə vuranda 55%. Orada B variantı. Sonra 16-cı sual. Bərabər yanlı 3 bucağın tərəfləri 9-16-dırsa onun perimetrini deyir. Tap. Uşaqlar, burada biz bunu belə düşünək də. 3 bucaq bərabərsizliyinə görə həməşə böyük tərəfi, böyük verilən o qiymətlərdən böyüyü yan tərəfə seçirsən. Məsələn, tərəfi 9-19-dursa, böyük tərəf 19-dur, yan tərəflərə 19 yazacaqsan, bura 9 yazacaqsan. Deyəsim, əminiyyət, çünki 3 bucaq bərabərsizliyinə görə, şərtinə görə bunların 3 bucaq bərabərsizliyi ödənməlidir. Ona görə, yəni kiçikləri götürsən, ödəməz. Ona görə, 3-cü tərəf bunların fərqindən böyük, bunların cəmindən kiçik olmalıdır. Ona görə. Deməli, buradakı perimetrdə tapmaq istəyirik. 19, 19, 38 plus 19, 38 plus 9. Bu da bizə verər 47. Yəni, cavabımız olar 47. Orada C variantı. 47 C variantı. Keçək növbəti. 17-ci sualda. 17-ci sualda 4-də 1 çıx, 5-də 1. 4-də 1-dən 5-də 1 çıxandı uşaqlar. Orta məxrəc 20-dir. 20-də 5-dən 4 çıxandı 1. 20-də 1-in kvadratı. Bu da bizə verər 400-də 1. Yəni cavab olur 400-də 1 A variantı. Deməli, keçək növbəti. 18-ci suala baxaq. 18-ci sualda neçə hədd 0,5-dən deyir böyükdür? Uşaqlar, burada AN bərabərdir. 15 bölünsün. N plus 2. Neçə hədd 0,5-dən böyükdür? Yəni, biz bunu 0,5-ə nədir? Yəni, 2-də 1-dən böyük götürüb həll edəcəyik. Bunu sola atanda belə olacaq. 15 bölünsün N plus 2 çıx 2-də 1 böyükdür 0-dan. Bunu da həll edəndə məxrəcdə N plus 2-ni saxlayaraq. Bu, buna vurulanda 2-15-ə vuranda 30. Bu da buna vurulanda mənfi dəyəndə çıx, yəni çıx 2. Böyükdür 0-dan. 30-dan 2 çıxanda 28 çıxın. Bölünsün N plus 2. Böyükdür 0-dan. Bunu da bilirsiniz, məxrəc 0 olmaz. Yəni, buradan N plus 2 fərqlidir 0. N fərqli olur mənfi 2-dən. Burada da 28 çıxın fərqlidir 0. N fərqlidir 28-dən. Yəni, mənfi intervalda göstərsək, mənfi 2 ilə 28 aralığında biz intervala baxsaq. Təbii ki, bu hissələr mənfi edir qiymət verəndə. Bura müsbət edir. Bizə də 0-dan böyük müsbət aralıqlar lazımdır. Mənfi 2 ilə 28 arası. İndi bizə burada deyirdi ki, natural, burada bilirsiniz, ədədi silsilədə bu n mənfi olmaz. Yəni, n natural ədəd idi. Ona görə bu aralıqda neçə dənə natural, neçə hədd var deyirdi. Mənfi olmaz deyə, mənfi 1, 0, biz bunları çıxacaq. 1 ilə 28 arasında 27 dənə hədd var. Yəni, cavabımız 27 olacaq orada D variantı.
çıxacağımız oldu D variantı. Keçək növbəti 19-cu suala baxaq uşaqlar. 19-cu sualda nə deyir? Adi hesablamadır. Adi hesablamadır. Gördüyünüz kimi bu 54 tam, bu 10'da 2, 2 ixtisar gedəndə elə 5'də 1 deməkdir. Bu 54 tam 5'də 1. Üstəgəl 44 tam 5'də 4. Biz bunu hesablasaq 54-44 toplayanda 4-4-8, 98 tam 5'də 1 ilə 4 toplayanda 5. 5'də 5 1 eləyir. 1 bu da 98, 99. Burası 99 oldu. 99'u vuracağım 9'da 1'ə. Vur 9'da 1. Üzərinə gələcəm 10 tam 100'də 1. Bunlar gedər ixtisar. Qalar burada 11. 11 plus 10 tam 100'də 1. Tam toplanacaq. 21 tam 100'də 1. Da Y variantı. Bəli, cavab olur Y variantı. Növbəti 20-ci suala baxaq. Burada da x'in yerine 2 yazıb uşaqlar hesablayacağıq. Burada da x'i 2 verib. Onda nə olacaq? 5x kvadrat. 5 vurulsun 2'nin kvadratı. Plus 25 vurulsun 2. Üstəgəl 7. Ya da ki, bunu uşaqlar diskriminant həll edib köklərində tapa bilərdik. Ya da belə də elə yerinə qoyub hesablaya bilərik. X'in yerine 2 yazında 2'nin kvadratı. Plus 5 vur 2. 4, 4'ü 5'ə vuranda 20, 100, bu da 7, böl, 4, bu da 10, 14. Aslında bu böyük ədədlər olsaydı, vuruqları ayırmaq daha yaxşı olardı ki, böyük ədəd hesablama. Burada elə belə də hesablamaq olur. 127, 120, bu da 127, böl, 14. Bunlar da ki, ixtisar gedər. 7, 1, 7, bunlar burada nəysə. 4, 4'ü 5'e vurduk 20, 25 2'ye vuranda 170, burada 50'dir uşaqlar, özür dilerim, burada 50, 57, 77'dir. 77 bölünsün 10'dur, bunlar da 7'ye ixtisar gedir uşaqlar, 11 bölü 2, bu da edər 5 tam, 10'da 5, yəni B variantı. Cavabımız olur B variantı. Sonra 21-ci sualda uşaqlar, baxın 21-ci sualda necə yanaşaq bu suala? A bərabərdir 8'de 7 üstü mənfi 3, yəni bu nə deməkdir? Bunun üstündəki mənfini dəyişəndə 7-də 8 üstü 3 yaza bilərik. Nə üçün? Çünki mənfini atıb tərsini yaza bilirdik. A-mız budur. B-miz 8-də 7 elə üstü 1-dir. Yoxdur, elə 1 sayılır. C-miz də ki, bunun da yenə üstündə mənfi var. Yenə bunun mənfisini dəyişib, bunu biz 8-də 7 üstü yenə 3 yaza bilərik. İndi qaldı ki, bunları artma sırası ilə yaz. Bunların artma sırası necədir? Birinci bu. Ən böyükdür. Çünki bunun əsası 8-i 7-yə böləndə 1 tam neçə eləyir? Bunun əsası böyük olduğuna görə təbii ki, bu böyükdür. Bunların əsası 0 tamdır. 7-ni 8-ə böləndə 0 tam. Bu da 0 tam. Əsaslar əgər 0 tamdırsa, bunun əsası 1 tamdırsa, bunun heç qüvvətinə baxmağa dəyməz. Çünki bunun onsuz böyükdür bu. Yəni, ən böyük budur. Bunu ən axırda yazacağım. Çünki artma sırası deyir. Sonra görə indi bu B yoxsa C olacaq. Hə, əsas, burada 7-ni 8-ə böləndə 0 tam neçə eləyir? Bizim qaydamız var idi, əgər əsas 1-dən kiçikdirsə, qüvvəti böyük olan kiçik olur. Burada da qüvvəti böyük olan budur, deməli bu kiçik olacaq. C, sonra B gələcək, sonra da A. Yəni cavabımız olur C, B, A, orada C variantı. 22-ci suala baxaq. Bir kvadratını tap. Deməli, baxın. X kvadrat, üstəgəl 2XY, üstəgəl 4Y kvadrat bərabər 21'ə, buradan da X plus Y bərabər 3 verib, Y kvadratını deyir tap. Bu tipdə də sual əvvəldə işləmişdi. Bunu möhtərcə kvadratına yüksəldirdik, tərəf-tərəfə çıxırdıq. Birincisini olduğu kimi saxlayırdıq. X kvadrat plus 2XY plus 4Y kvadrat bərabərdir 21'ə. Bunu möhtərcə kvadratına yüksəldəndə təbii ki bu da kvadrata yüksələcək. Onda bunu açanda cəmin kvadratı kimi olacaq x kvadrat plus 2xy plus y kvadrat. Bərabərdir 3-ün kvadratı edir 9. Bunu tərəf-tərəfə çıxanda bax gördüyünüz kimi bunlar ixtisar gedir. 4y kvadratdan y kvadrat çıxanda 3y kvadrat, 21-dən 9 çıxanda 12, y kvadrat bərabər 12-ni 3-ə böləndə 4. Və bundan kök almayın, onsuz da sizdən y kvadratını elə istəyir. Elə cavab olur Y variantı. Sonra 23-cü suala baxaq. Deyir, çevrənin AB vətəri M nöqtəsində toplananlar çəkilib. Gəlin bir çevrə çəkək.
AB vətərinə M nöqtəsində toxunanlar. Tutaq ki, bu uşaqlar bu AB vətərimiz olsun. Həmən bu vətərə M nöqtəsində toxunanlar. Bu birini belə çəkək toxunanın. Birini də belə. Bu da M vətəri, M olsun. Hə, bizdən hansı bucağı verib? A, B, M. A, B, M. Bu bucaq bizə 80 dərəcə verib. Və bizdən hansı bucaq istəyir? A, M, B. Bu bizdən istədi budur. Bu bucaq istəyir. Biz bilirik ki, bir nöqtədən çevrə çəkilmiş toxunanlar bərabər idi. Bura nə idisə elə bu da oydu. Yəni, bunlar bərabər idisə, onda belə çıxır ki, bu üç bucaq bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucaqda da oturacağı bitki bucaqlar bərabər olmalıdır. Bura 80-dir, deməli burada 80-dir. Üç bucağın daxili bucaqlar cəmi 180 olduğuna görə bunları cəmləyib 180-da bərabər edərəm. 180-dan 160 çıxanda 20 dərəcə, yəni B variantı. Sonra elə 24-cü suala da baxaq. Uşaqlar, 24-cü sualda elə əvvəlki sınaqda biz buna aid bir sual var idi, işləmişdi orada. Deməli orta xətt Dersman orta xətt niyə olur? Çünki orada bizə şərt verib. A, B, C, 3 bucaqdır. M-in çəkib. Bu şərt nədir? Yazıb ki, AM, MB-yə bərabər. BN də NC-yə bərabər. Bu, buna, bu da buna bərabərsə. Deməli, bu orta xətt funksiyasını yerinə yetirib ki, həm çıxdığı tərəfdən, həm də getdiyi tərəfi yarıya bölüb. Onda bu orta xətt 4-də 1 sahə ayırırdı. Əvvəl mən izah vermişdim. Niyə? Çünki bunun da orta nöqtəsini birləşdirəndə 4 dənə eyni sahə alınır burada. Ona görə bunun biri ümuminin 4-də 1-i olur. Yəni sənə ümumi sahəni 48 veribsə və birin istəyir buradan, onda 48-i 4-ə bölərəm. S, B, M-ni istəyir. 48-i 4-ə bölərəm. Eləyər 12. Başqa cür desək, 4 dənə S-imiz 48-dirsə, 1 dənə S-imiz 12 olur. Yəni cavab 12 D variantı. Cavabımız olur D variantı. Keçək 25-ci suala baxaq. Deməli uşaqlar, 25-ci sualda nə deyir? 25-ci sualda A çoxluğu B-ni C-ni verib kəsişməsinə aid olan böyük ədədi deyir, tap. Deməli uşaqlar, burada interval üsulu ilə göstərə bilərik. Ayımız mənfi 7-6-dır. Gəlin bir tutaq ki, bura koordinat başlanıcı. Bura 0. Tutaq ki, mənfi 7 buradadır. 6 da 2, tutaq ki, buradadır. Bunun mənfi 7, 6 aralığı bax, buradan bura qədərdir. Burada 0-dır da. Buradan bura qədər. Üstdən şitrixləyirəm. Hə, indi bu A nöqtəsi. Sonra B nöqtəsi 4-dən 9-a. Bu 4 ardadır. 4, 0-dan 6-ın arası buradır. 9 da buradır da. 6-dan sonra. Bunu da aşağıdan şitrixləyək ki, qarışmasın. Bax, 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 4-dən 9-a. C nöqtəsi 0-dan 10-adır. Uşaqlar, onu mən yuxarıdan göstərim ki, qarışmasın. Bu 10 təxminən uzatsaq 10 buradadır, 9-dan sağdadır. 0-dan 10-a qədər. Gördüyünüz bu 0-dan 10-a qədər. Onu da ki, buradan ştirxləyim qırmızı ilə qarışmasın. Buradan bura qədər. İndi bu həm qırmızı, həm qara, üçünün də kəsişdiyi yer. Fikir versəz, üçünün də kəsişdiyi yer haradır? Üçünün də kəsişdiyi yer 4-dən başdır. Çünki bu aşağıda ştirxlənib, qara da ştirxlənib burada fikir versəz. Bu aşağıdan ştirxlənən. Buradan qara da ştirxlənib. Onda bu üçünün də həm qırmızının, həm aşağının, həm yuxarıdan gedən qaranın ştirxlədiyi yer elə 4-dən 6 arasıdır. 4-dən 6 arası ən böyük ədəd hansıdır? 5-dir. Cavab olur C variantı. 26-cı suala baxaq. 26-cı sualda bizə nə verir? Bunu çəkək. Deyir ki, düz bucaqlı koordinat sistemində bir düz bucaqlı koordinat sistemi seçək. Bura Y, bura X. B nöqtəsi 0-0-dır. Onda bu B nöqtəsi buradadır. Çünki koordinat başlanıcı 0-0-dır. Aha. ABC bərabər yanlı 3 bucağı verilib. A-nın koordinatı verilib. C nöqtəsi apsis ox üzərindədir. Uşaqlar, C nöqtəsi apsis üzərindədirsə, burada götürək. Elə biz bunu. Elə burada olsun. C nöqtəsinin koordinatını verməyib. Yəni, C nöqtəsi buradadır. Deyir, B, C, A nöqtəsi 3 bucaq əmələ gətirib. 3 bucaq əmələ gətiribsə, onda belə çıxır ki, bunu burada götürərəm, bu nöqtəni, A nöqtəsini. Çünki bu 3 bucaq əmələ gəlib, bax, ona görə. 2 dənə nöqtə buradadırsa, A nöqtəsi burada olmalıdır. Aha, A nöqtəsi buradadır. A-nın koordinatlarının 6 ilə 8 verib. Yəni, bu nə deməkdir? X-i 6-dır, bu isə. Aha, indi
Burada bərabər yanlı üst bucaqdır. Y-i 8-dir. Gördüyünüz Y var. Buradan təpə nöqtəsinə baxsaz. Buradan da bura baxsaz. Bunun Y-i buradan bura 8-dirsə, elə belə çıxır bu üst bucağın hündürlüyü də 8-dir. Bunun X-i buradan bura 6-dirsə, elə buradan da bura 6-dır. Çünki bərabər yanlı üst bucaqdır bu. Bərabər yanlı üst bucağı da bu yarıya bölür bu hündürlüyü, həm də median olduğuna görə. Həmin bu üst bucağın sahəsini istəyir bizdən. Uşaqlar, bu üst bucağın sahəsini necə taparıq? SABC-nin sahəsi, AD üst bucağın sahəsi tərəf, həmin tərəfə çəkilən hündürlüyün sahəsinin yarısı. Onda cavabımız var 48. Deməli orada 48 oldu A variantı. Növbəti 27-ci sual. 5 bucağın bir xarici bucağı. Bir xarici bucaq deyəndə, yəni bir daxili, bir xarici deyəndə n-ə bölürdük. Bir daxildə 180 vur n çıxışı bölü n idi. Xaricdə də 360 böl n idi. N-dəki 5 bucağı 5-ə böləcəyik. Deyəcək o 72 dərəcə Y variantı. 28-də deyir, ədəd oxu ən solda yerləşən ədəd hansıdır? Ən solda yerləşən, yəni ən kiçik, mənfi ədəd olmalıdır. Bu müsbətdir. 25-dən 23 çıxanda kök altına salanda. Bu da müsbətdir. 17-dən 4 tam nə qədər, bu 3 tam nə qədər çıxanda müsbət. Bu da müsbətdir. 4 kök altda 16 deməkdir. Bundan bunu çıxanda müsbət. Pi 3-dən %14, 3-ü çıxanda müsbət. Bax budur. Çünki 3 kök altda 9-dur. Kök altda 9-dan kök altda 13 çıxanda mənfiyə gedir. Ona görə cavab olur ən kiçik Y variantı. 29-da da ki, sahəni verib dairənin diametrini istəyir. Dairənin sahə düsturu şalar PR kvadratıdır. Bizə bu PR kvadratın 64 pi veribsə, hər tərəfi pi-yə bölsək, R kvadrat 64-dürsə, R-imiz 8 olar. Radius 8-sə, diametri də bunun kimislisi idi, yəni 16-dır. Cavab olur D variantı. Sonra sonuncu, 30-cu suala baxaq. 30-da deyil ifadəsinin qiymətini tapın. Şalar, sinus 30 dərəcədə bilirsiniz 2-də 1-dir. İndi bu onluq kəsirindən, bunu da biz onluq kəsirindən 0,5 yazdıq. Üstə gəl 2,5. 6,5 çıxılsın. Kosinus 60 da 2-də 1, yəni 0,5. Bu da adı hesablanma. Toplayan deyir bu 3. Bu deyir 6. 3-ü də 6-ya böləndə 0,5. Yəni C variantı. Bu qədər uşaqlar. Çox sağ olun. İnşallah növbəti videolarda görüşərik.